Dünən axşam saat 18:20 radələrində 28 may küçəsində köbut qayda pozuntusu qeydə alınıb. Avtosfer az xəbər verir ki, 99HF581 qeydiyyat nişanlı Mercedes markalı avtomobilin sürücüsü Səməd Vurğun parkının qarşısında yol ayrıcından əks yola dönərək irəliləməyə davam edib. Bununla da digər sürücülərə maniyə yaradıb. Qeyd edək ki, İnzibati Xətalar Məcəlləsinin 327.4-cü maddəsinə görə belə hallarda sürücü 100 manat və 4 bal cərimə olunmalıdır. Nurlan Sakitoğlu, Avtosfer AS.